Salam əziz qardaşlar, əziz izləyicilər. Xoş gördük hər birinizi. Hörmətli qardaşlar. Bu gün iyul ayının 2-si 2024-cü il. Hörmətli qardaşlar, kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın, zəhmət olmasa. Baxdığınız üçün hər birinizə ilk öncədən təşəkkür edirəm. Bərəkətli olsun qardaş. Sağ olun ən başda. Allah bacarı versin. Bunlar birinci qarnadır hamısı. Hamısı toğ. Eyvazallah. Buradan da çarpacaqlar gəl burada. Neçəyə deyirsiz bu lay qardaş? Var 450 lira. 450 ilə. Nömrə qeyd elə də müştərilər üçün. 050. Bəli. 050 300 46 40. Kim almazsa qardaşla əlaqə saxlaya. Bu qara oğlandan əlaqə saxlasın. Bərəkəli. Bərəkətli olsun əmi. Allah bazarınızı versin. Balalıdır da bunlarla. Hamısı balalıdır. Qiymətlər neçədir? 6 ilə deyirik. 600 manatdan deyirsiniz. Deyirik. Alan olsa razılaşma yeri var. Alan olsa 5-ə də verər. Yalan yoxdur bacı. Bazar zəifdir. Zəif. Cavanlığı nətərdən bunlar? 1-2. 1-2. Nömrəni qeyd elə də müştərilər üçün. Deyir. 614-050 ilə. 373. 614-33-73. Heyvan sahibinin əlaqə nömrəsi kim almazsa? Heyvan çoxdur, qapıda da çoxdur. Fermada var da. Hə, doludur. Kim almazsa? Qarə eləyə yükümüzü yumurludur. Hə, qardaşlar deyir, dağa gedə gittiyim, biraz heyvanlardan satırıq. Hə, yumurlar. Subay qoyun aparacağım deyir dağa. Gəl, gəl, canavar, gəl biz də çək, gəl, bəri qalıb əlimizdə qırıldıq azından. Bərəkətli olsun qardaş. Allah bazarını versin. Neçəyədir bunlar? Qobisi? Qalıb əlimizdə alan yoxdur. Bazar zəif? Bəli, bəli, özümüzü var. Keçiləri çəkək. Neçəyədir? Keçiləri çəkək. Baba, neçəyədirsən bunları? 155-dən verir. 170-dən deyir onları. 170-dən deyir. 155-dən veriblər, verir. Bərəkətli olsun qardaş. Allah bazarını versin. Balalıdır hamısı. 4-ə 200 biri tək. Qiymət neçədir? Hey! 580 elə. Nömrə qeyd elə də. 738-86-84. Kim almazsa qardaşına əlaqə saxlasın. Salam qardaş, salam. Bərəkətli olsun əmi, Allah bazarını versin. Balalı damsı. Hamısı balalı. Cavanlığı nətər cavanlığı? 1-2-3-dür. 1-2-3. Qiymət neçə deyirsiniz? Məsələn qiymət 5-30-dur. 5-30-dur. Müştərilər üçün nömrə qeyd eləyək. Hə, birin bas kes. Deyə görək. Hə. Nömrədir. 050. 398. 24. 45. 41. 41. Kim almazsa bu nömrəliyə əlaqə saxlasın. Ey baba, belə balalar var. Əziz qardaşlar, baba, belə quzular var. Qardaş, 300 manatdan deyil. Hamısı da qomural kərədir gördüyünüz üçün. Bərəkətli olsun. Bunu neçə deyirsən? 300-ə. O da qoyundur. Yaşlı qoyundur, cavan qoyundur. O neçə deyirsən? 350. Yəni boğazdır da. Allah bazarını versin, həmin. Təşəkkür edirəm. 320. Neçə deyirsən baba? 320 manat. 320 manat. Erkək dişidir bunlar. Bir erkəkli, bir dişi. Bir erkək, bir dişi. Nə qədər ətdar olar, əmi? 20 kilo. 20 kilo. Allah bazarını versin. Allah canını sağ eləsin. Bərəkətli olsun, qaqa. Allah bazarını versin. Neçəyə deyirsiniz bunları?
320 ilə. Erkəkdir, dişidir. Üçüdür erkək. Qapıdan var belə olan budur. Varsa nömrəni də qeyd elə də. 051 784 11 86. Kim almazsa qapısında da var. Əlaqə saxlaya bilər. Hamısı da erkəkdir. Qapıdaşlar da erkəkdir. Qapıdaşlar da erkəkdir. Bərəkətli olsun qardaş. Allah bazarını versin. Neçə ilə bu quzular? 185 ilə. Erkəkli dişili. 5 erkək 5 dişi. Maşallah olsun, hamısı da boz kərədir. İçində 3-4 dənə qomral kərə var. Qalanı boz kərədir. Qardaş, aşağı yer olar, düzəlişmə yeri var. Çomalan olsa. Dedin qapıda da var da biraz. Nömrəmizi qeyd edək zəhmət olmasa. 050 446 36 02. Əziz qardaşlar, özdə aylıqları azdır da, onu deyim ki, yəni belə deyək, yaşlı quzular deyil, cır quzular deyil, yanmış quzu deyil da görürsünüz. Maşallah olsun, hamısı da super sortdur. Gələcəkli heyvandır. Kim almazsa qardaşına əlaqə saxlaya bilər. Bir-birindən gözəl heyvanlar. Buyurun, baxın. Bax, qardaşda belə balaca partiyada var. Bunlar da 175 nəndir, əziz qardaşlar. Erkəkli kişidir, qardaş. 3 erkək, 2 kişi. Hamısı qardaşın heyvanıdır. Kim almaq istəyirsə əlaqə saxlayır. Onlar neçədir, qardaş? Onlar 200-dür. 200 nəndir, bunlardır. Bunların da hamısı erkəkdir. 200 manatdan da qardaş bunlar deyil. Hamısı qardaşın heyvanlardır. Kim almazsa əlaqə saxlaya bilər. Əziz qardaşlar, bu belə quzular var. Qardaş 300 manatdan deyir. Üst-üstə də ətləri gələr 20 kilo. Maşallah olsun, görürsün, hamısı da super kök heyvan. Orada heyvanda hamısı da kök heyvanlar. Baba, zəhmət olmasa müştərilər üçün bir əlaqə nömrəsini qeyd edək. 050 ilə 622 33 55. Kim almazsa qardaşlar bu nömrə ilə əlaqə saxlaya bilərsiniz. Heyvan sahibinin əlaqə nömrəsidir. Kim almazsa əlaqə saxlasın. Çom götürən olsa qardaş razılaşma yerdə edər. Bərəkətli olsun. Neçə deyirsən əmi? 270-ə. Erkəkli dişili. Qapıda varsa nömrə də qeyd eləyə bilərsiniz müştərilər üçün. Yəni çoxdursa var. Qapısında da var, əziz qardaşlar. 051 365 64 95. Erkəkli dişilidən bunlar. Qapıdaşlar da elədir. Kim almazsa əlaqə saxlaya bilər. Əziz qardaşlar, bu belə quzular var, qardaş 200 manatdan deyil. Bu nədir? Bu neçədir? Bunu çəkdim. 4 manat. 4 manat? Boğazdır. Allah bazarın versin, həmin. Qardaş, bərəkətli olsun. Allah bazarın versin. Neçəyə deyirsiniz bu quzunu? Bunu 85-ə. 85-ə. Erkək dişidir qardaş. Erkək. Allah bazarın versin qardaş. Sağ əlin qolunun başında. Əziz qardaşlar, bu belə keçilər var. Qardaş qeyd elədi ki, çom götürən olsa ana bala, yəni hər birin 110 manata verərəm. Balasını da, anasını da. Yəni 110 manatdan verərəm. Belə balasını da, anasını da 110 manata. Belə deyək də 220 manata. 220 manata ana bala verərəm. Çom götürən olsa. Seçmə qiymət dəyişir. Ünvan aradı sizdə. Ünvan aradı. Bala bəyəm. Əlaqə nömrəsini qeyd elə müştərilər üçün zəhmət olmasa. Nömrəni denə. 850 ilə. 800 neçə? 820. 1970. Bunların cavanlıqları nə tərdir? Cavandır, hə? Çoxu cavan. Buyurun, baxın əziz qardaşlar. Hamısı da balalı, hamısı. 220 manatdan mı belə çom dedi, verərəm. Kim almaq sizə, əlaqə saxlasın qardaşın əlaqə nömrəsindən.
Ünvanda Füzuli rayonunun Bəhmənli kəndi. Gözsüz, gözü boyda çəpişləri var. Bərəkətli olsun qardaş. Allah bazarım deyir. Neçəyə deyirsən bu heyvanları? 200 manatdan deyirsən. Erkəkdir, dişidir. 3 erkək, 1 dişi. Qapında var olan budur. Yox, var. Var? Var, hep boşdur. Ha, qadan alaram. Aşağı yer olarda müştərilərsin. O, qəşək. 051-558-1591. Kim almaqsa qardaşın əlaqə nömrəsindən əlaqə saxlaya bilər. Qapısında da var. Razılaşma yerdə olacaq. 200 manatdan deyilir, razılaşma yerdə var.